Oktyabrın 7-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Yevlax-Xocalı-Laçın avtomobil yolunun Yevlax-Bərdə mənzilinin tikintisi başa çatmış 29 kilometrli hissəsinin açılışında iştirak edib. Dövlətimizin başçısı yolun texniki göstəricilərini əvvəlki və sonrakı vəziyyətini, eləcə də 2013-cü ildə yenidən qurulması nəzərdə tutulan yollarla bağlı məlumatları əks etdirən stendlərə baxıb. Nəqliyyat naziri Ziya Məmmədov məlumat verib ki, Yevlax-Xocalı-Laçın yolunun Yevlax-Bərdə mənzilinin tikintisi başa çatmış 29 kilometrli hissəsinin əhəmiyyəti bu yolun regional mahiyyət kəsb etməsindədir. Tərtər, Ağcabədi, Bərdə, Ağdam istiqamətində avtomobillərin rahat hərəkətinə imkan verən bu yol, həmin bölgələrdə yaşayan insanların mənzil başına vaxtında və təhlükəsiz çatmalarına da imkan yaradır. Bildirilib ki, Azəryol Servis Açıq Səhmdar Cəmiyyətinin sifarişi əsasında inşa olunmuş yolun birinci texniki dərəcəli hissəsinin uzunluğu 6,4 km, eni 15-20 metrdir. Yolun ikinci texniki dərəcəli hissəsinin uzunluğu 22,6 km, eni 9 metrdir. Yolda texniki dərəcələrə müvafiq olaraq hərəkət zolaqlarının sayı 4-2 nisbətində dəyişir. Asfalt beton örtüyülü yol üzərində 2 körpü yenidən qurulub. Ümumilikdə yolda 160 min ton asfalt beton örtüyündən istifadə edilib. Diqqətə çatdırılıb ki, hazırda Bərdə İstisu avtomobil yolunun Bərdə Tərtər hissəsinin tikintisi davam etdirilir. İnşasında 80 min ton asfalt beton örtüyündən istifadə olunacaq yolun uzunluğu 18 kilometrdir. İkinci texniki dərəcəli yolda tikinti işlərinin bu ilin noyabrında başa çatdırılması nəzərdə tutulub. Dövlətimizin başçısı yolun rəmzi açılışını bildirən lenti kəsib. Prezident İlham Əliyev yeni yolun yüksək səviyyədə inşasından razılığını bildirib.